Dünyada ilk dəfə genləri dəyişdirilmiş ekiz körpələr dünyaya gəlib. Shenzhen Cənub Elm və Texnologiya Universitetindən He Jiahuili adlı bir alim dünyada ilk dəfə iki sağlam embriyonun genomunu dəyişərək uşaqlığa implant edib. Onun sözlərinə görə, hamiləlik Lulu və Nana adlı iki sağlam əkiz qızının dünyaya gəlməyinə səbəb olub. Tədqiqatçının fikrincə, bu işin məqsədi gicsə dayanıqlı uşaq dünyaya gətirmək olub. Gen dəyişmə üsulundan istifadə edərkən analiz göstərib ki, proses uğurlu alınıb. Söhbət CCR5 genindən gedir. Bu gen insanda gicsin hüceyrəyə daxil olmasına imkan verən zülalı kodluyor. He Jiahuili'nin yayımladığı videoda prosesin necə baş verdiyi milyonlarla insan qarşısında video vasitəsilə sərgilənib. CRISPR-Cas9 molekulyar aparatı süni mayalanma zamanı atanın sperması ilə birlikdə yumurtaya daxil edilib. Hazırda qızların sağlamlığının normal olduğu bildirilib.